gün işdən gəlirəm. Mən qatar dayanır burada 1 saat. Mən də qalmışam yolun üzündə. Gördüm vaqon getmir. Məcbur qalmışam vaqonun altından keçib getmişəm evə. Biraz keçib evə çatmışam, biraz keçəndə görüm qızım gəlir. Deyirəm qızım bəs sən hardan gəldin? Deyir anam mən vaqonun altından evə getdim, çıxıb gəlmişəm evə. Bir də mənim qızım ya mən özüm burada ölə bilərdim. Ona nə olardı? Madam ki bu təhlükə dedilər, bura söküldü səgər. Bura sökülsə hamı getsin. Maraqlanmırlar bura ilə. Elə deyirlər köçürüləcək, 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 amma bilmir nə vaxt köçürüləcək. Yoxdur da yer yox. Uşaq oynamaya bir dənə yer yoxdur. O tərəfə baxmaq olmur, adam qorxur. Qorxur, zibilliyi eləyiblər. Hamısı zibilli güzəldir. Özü getsin uzağına baxar. Və sökülən evlər elə necə var elə də qalır. Nə düzəlmək, nə şey eləmək. Hələ bir, hələ heç bir şey yoxdur. Ayda işığı qaz kəsiblər, qaranlıqda qalmışıq. Uşaqlar inansa məktəbə gedirdi, dərs oxuq qaranlıqda şam işığında dərs oxurdular. Gəldilər, çəkdilər. Cavid Qurbanov bir cəhəb maraqlanmışıq, burada 15 ev qalıb. Niyə qalıb burada? Qışdan indi qazsız, işıqsız. Maraqlanmışıq, şimdən də maraqlanmırlar. Cəmaq da evi yarımçıq köçə bilmir. Xeyr, bizə ümumiyyətlə bizə bildiriş gəlmədi heç ki, söküləcək. Deyir ki, yəni, sizin eviniz düşmür plana gəlir ki. Heç bizi xəbərdarlıq eləmir, biz yəni belə qaldıq kimi qalıq. Biz sadəcə buranı sökülməni istəyirik. Haranın evi ayrıdır, hansı oğul gedib ata-anasıyla qalır bir yerdə. Onu bir ailə yazıblar, bizim də problemimiz ona görədir ki, bir ailə yazıblar. O verdiyi pul da azdır. Üç ailəyə kifayət eləmir. İşığı da bizə hədə qorxu gəlirlər, gəlib kəsər. Qazı fevralın üçündən kəsiblər. Ay zalim, heç olmasa qazımı kəsmirdim, oturmuşdum da evim idi. Yaxşı yaman evim idi, yaşayırdım. İndiyə kimi şikayət eləməmişəm ki, gəl mənim yerim dardır, gəl mənim başqa yerdə yerləşdir. Kanalizasiyamı da oradan sökdülər, quyu qazıblar. İndi bax kanalizasiya quyuya gedir. Külək olanda təsəvvür elə ki, o meydanın tozu hamısı üstümüzə gəlir. Kimə şikayət eləyəsən, qızım? Prezident aparatına getmişik, nə bilim, Nazirlər Kabinetə getmişik, dahi Dəmir Yolun Nazirliyə getmişik. Heç biri, heç bizi yaxına buraxmır. Dəmir yolu pulları hamısını yiyib, cəmatı qoyub ortalığa.